2019-cu ildə dövlət büdcəsindən Beyləqan rayonunun abatlaşdırılması üçün 1 milyon manat pul ayrılıb. Təmir işləri isə 1 il bundan öncə yekunlaşıb. Gördüyünüz kadrlar sübut edir ki, bütün materiallar o qədər keyfiyyətsiz seçilib ki, 1 il təb gətirə bilməyib. Rayon rəhbərliyi çox yığımcıl biridir. O qədər yığımcıldır ki, şəhidlərin qanı bulaşmış bayraq üçün ayrı dirək də seçməyib. Reklam dirəyi ilə yola verib. Reklam dirəyi isə aşıb